Biz yenə köçürük. Gəlin bir yerdə hazırlaşaq, gedək evə baxaq. Evi bəyənsək çox yaxşı olar, çünki dənizə yaxındır və mən dənizi çox sevirəm. Gəlin getdik, baxaq görə necə evdir. Gedib baxdıq, ev əslində normal idi. Sadəcə sahibi itləri sevmir, çünki itki haram imiş. Son 3 gün qalıb və biz hələ də ev tapa bilməmişik. Bir dənə evlə yenə danışdıq. Bugün axşam gedib baxacağıq. Biraz peripoz. Axşam saat 9-dur və biz gedirik ikinci evə baxmağa. Короче, baxdıq. Mən bəyəndim, yəni normal evdir. Vüqar nəsə düşünür, hələ ki bilmir. Əşyalarımızı yığmışam. Bu əşyaları indi qaldırmaq lazımdır mansarda. Bura belə bir yerdir. Göründüyü kimi asan değilmiş. Biraz mola vermişik. Biz deyəsən rayona köçürük və hansı rayon olacağını hələ qərar verməmişik. Düzün mən heç vaxt rayonda qalmamışam, yoldaşım da və rayona istirahətə gedəndə 1-2 gündən artıq qala bilmirəm, ürəyim sıxılır. Necə qalacağım heç bir fikrim yoxdur. İndi isə hazırlaşırıq, gedirik dostlarımızla sağollaşmağa, görüşməyə, sonra ailəmizlə görüşəcəyik və birisi gün yola çıxırıq artıq. Bir dəqiqə, maydan. Oxud orada. Dünəndə qaldığımız yeri yığışdırdıq, qaynanam da sağ olsun, gəlib köməyə. İndi də biraz həyat sərgiyə salırıq. İşlərimizi yığmışıq. İndi biraz yola çıxacaq. Bütün maşın doludur. Leo bəy, ora mənim yerim idi vəbşədə.